14 saylı cəzaçəkmə müəssisəsində siyasi məhbus həyatı yaşayan jurnalist Əziz Orucov müalicə müəssisəsinə köçürülüb. Bu barədə jurnalistin vəkili Bəhruz Bayramov məlumat verib. Bəhruz Bayramovun sözlərinə görə Əziz Orucov müalicə müəssisəsinə köçürülsə də, onun səhhətindəki problemlər hələ ki öz həllini tapmayıb. Vəkil bildirdi ki, Əziz Orucov danışmaqda, hərəkət etməkdə çətinlik çəkir. Bəhruz Bayramov həmçinin onu da əlavə etdi ki, sabahlarım Əziz Orucovun Ali Məhkəmədə kassasiya şikayətinə baxılacaq. Bir gün Əziz Orucovla görüşdüm 14 saylı cəza çəkmə məhsəsində. Dənən ki, müraciətlərdən sonra Əziz Orucovu cəza çəkmə məhsəsinin, 14 saylı cəza çəkmə məhsəsinin malicə məhsəsinə köçürürlər, malicə məntəqəsinə köçürürlər. Hal-hazırda malicəsi davam edir, amma səhdində olan problemlər qalmaqdadır. Danışmağa, hərəkət etməyə çətinlik çəkir. Amma buna baxmayaraq müalicəsi də davam edir və aldığımız məlumata görə, yəni verilən xəbərə görə sabahları Ali Məhkəmədə kassasiya şikayətinə baxılacaqdır.